COVID-19 ve meymun çiçeği dərdimiz azmış kimi, indi də uşaqlar arasında hepatit xəstəliyi yayılmağa başlayıb. Ümumdünya Səhiyyə Təşkilatı vəziyyəti çox diqqətlə izləyir. Həmin virus nəticəsində yüzlərlə uşaqda qara ciyər transplantasiyasına ehtiyac yaranıb. Qurumdan bildirilir ki, ümumilikdə 35 ölkədə az yaşlı uşaqlarda səbəbi açıqlanmayan kəskin hepatit və qara ciyər iltihabının mindən çox halı qeydə alınıb. 22 uşaq isə həyatını itirib. Bunların təxminən yarısı Avropada aşkarlanıb. Naməlum hepatit hələliyi ölkəmizə ayağı açmasa da, bu xəbər hər kəsdə narahatlıq yaradıb. Hepatit virusu deyəndə ilk növbədə hepatit C, hepatit B nəzərə, yəni ağla gəlir. Amma burada isə bizim danışdığımız virus adenovirusdur. Uşaqların əsasən bu fekal oral yoluna, bu nə deməkdir? Yəni xəstə uşağın qab-qaşığından və yaxud da xəstə uşağın əşyalarına digər sağlam uşaq təmas eləyərsə, əgər uşaq öskürərsə, asqırarsa və onun tüpürcəkləri ağızdan çıxan ətrafa yayılıb, digər uşaqlarına, yəni fekal oral yoluna uşaqlara ötürülə bilər. Bəs virusun əlamətləri nələrdir? Hardasa 60% hallarda uşaqlarda qarında ağrı müşahidə olunur və ishal və gün ərzində həmin ishalın sayı hardasa 4, 5, 6, bəzən 8-ə qədər qalxa bilər. Valideyn bu zaman çox diqqətli olmalıdır. Və burada o saat biz görmüşük ki, hepatit xəstələndə nə olur? İlk növbədə dəri səthində, gözlərində saraltı baş verir. Bu mərhələdə biz bunu görməyə bilərik. Və birinci dispeptik əlamətlər, iştahsızlıq, yeməkdən imtina, daha çox zəiflik, qarın getmə, qarında ağrıların olması artıq burada valideyn bu virus xəstəliyinə şübhələnib mütləq şəkildə uşağı həkimə götürməlidir. Burada ən önəmli məsələ uşaqları virusa yoluxmaqdan qorumaqdır. Bunu isə müxtəlif yollarla etmək mümkündür. Mümkün qədər, özdə bu yay aylarında, mümkün qədər uşaqlarımızı təbii qidalandırmalıyıq. Mümkün qədər günəş şağı, işığın altında olması, D vitamininin bədəndə depolaşmasına səbəb olur. Bu da immun sistemin daha da güclənməsinə səbəb olur. Və bağırsaq infeksiyalarından ehtiyat eləmək lazımdır. Əgər paket yeməyi alırıqsa, mütləq şəkildə nəinki onun üzərində saxlama müddəti var, lakin baxmaq lazım ki, o necə saxlanılır. Çünki bağırsaq xəstəlikləri uşaqda bağırsağın açılması, diareyanın səbəb olması uşaqda kəskin immun sisteminin enməsinə səbəb olur. Əsas odur ki, ev yeməkləri, təbii yeməklərdən, meyvə tərəvəzdən istifadə olunursa, o uşaq adenovirusa qarşı bədəni daha müqavimətli, daha aktiv olacaq. Viruslardan qorunmaq üçün gigiyenik qaydalara riayət etmək də vacibdir. Əllərin düzgün yuyulması və tənəffüs yollarının gigiyenasına diqqət edilməlidir. Nəzərə alsaq ki, az yaşlılar bunun əhəmiyyətini dərk eləmir, buna görə də məsuliyyət valideynin üzərinə düşür. Cəmilə Hacızadə, Pərviz Əliyev, ATV Səhər.